Rusiyanın Qızılyar şəhərində Seyri Şəhda İmam Hüseyn Əleyhisselama əzadarlıq mərasimi keçirilib. Əməkdaşımız bu mərasimlə bağlı ətraflı məlumat verir. Biz hal-hazırda Rusiya Federasiyasının Qızılyar şəhərindəyik. Burada yaşayan İmam Hüseyn aşiqləri Məhərrəm ayının 6-cı gecəsi məclisdə cəmləşərək İmam Hüseyn Əleyhisselama əza məclisi qurdular. Ötən axşam Rusiya Federasiyası Dağıstan Respublikasının Qızılyar şəhərində yaşayan şiə müsəlmanları Kərbəla müsibətinin xatirəsini diri saxlamaq məqsədi ilə şəhərin İmam Hüseyn məscidində təziyə məclisi təşkil etdilər. Tarixi ənənəyə uyğun olaraq bu gecənin məclisi məhz Cənab-ı Əli Əsqərin şəhadətinə həsr edilmişdi. Ey Əli Əsqər, Zeynəb qalb heyran sənə, ey Əli Əsqər, ey Əli Əsqər. Əhl-i Beytin nurunun ətrafına cəm olan matəmdarların qarşısında vəz edən məscidin axundu Kərbəla Ruhiddin mövzəsində imamın şəhadəti barədə danışdı və onun misilsiz fədakarlığını qiymətləndirdi. İmamın öz ailəsinə olan dərin məhəbbəti müqabilində bu əziz nimətə necə qıyması haqqında bəhs edildi. İkinci çıxış edən ilahiyyatçı Kərbəla Vəfadar Quran ayələri işığında Kərbəla faciəsini dəyərləndirilməyə çalışdı. İmam Hüseyn ilə tərəfdarların öz şəhadətləri münasibəti ilə neymət sahibi olub nura qərq olmalarından söhbət açdı. Məclisin ikinci hissəsində Məddah Əkbər Hüseyni təsirli bir rovzə söylədi. Qəlbi riqqətə gətirən növhələr oxundu. Əzadarlar hüzün dolu coşku içində sinə vurdular. Buna bax, İmam Hüseyn ilə Layla çalır balasına. Dam oldu zum əli laylay, dağım duzum əli laylay. Niyə yumuldu dodağın, mələr quzum əli laylay. Biz də İmam Hüseyn tərəfdarı olaraq Qızılyar şəhərindən bütün dünyada Kərbəla aşiqlərini salamlayırıq və onlara öz birliyimizi elan edirik və bu irfan məktəbin, bu ailəni, Kərbəla ailəsin inşallah bütün dünyaya öz sinəmizlə, öz elmimizlə, öz əxlaqiyyatımızla inşallah onlara ərz edirik. Və əlbəttə ki, bu məclislər hər il burada qurulur, Qızılyar şəhərində, məxsusən bizim məclisdə burada, İmam Hüseyn ağanın adında şəhər məclisimizdə və bu məclisdə hər il olaraq İmam Hüseyn əzadarlıqlar keçirdilir və bütün İmam Hüseyn aşiqləri məsəcəm olurlar. Burada bu məclisləri keçirdirlər. Также я выражаю соболезнования всем шиитам, всему шиитскому миру. Также выражаю соболезнования отдельно Рахбару, Айтала Сейду Али Хаменеи, как представителя имама Замана, который находится сегодня в сокрытии. И также выражаю соболезнования всем тем, кто помнит имама Хусейна и также испытывает горечь и печаль по случаю его мужественной гибели. Меня зовут Рашид, я лезгин по национальности, коренной житель города Кизляра, по вероисповеданию мусульманин, шиит джафарийского толка. Поэтому в эти дни считаю, в эти дни месяца Мухаррам, считаю своим долгом почтить память нашего имама Хусейна, нашего имама Шахида Шахидов, великого имама, павшего за веру, мученика. Поэтому эти дни для нас являются священными днями. Мен çox məclislərdə, çox intervyularda demişəm ki, mən ağamıza başsağlığından əlavə mən ağamızı bir təbrik də edirəm. Niyə? Çünki ağamızın İmam Hüseynin məktəbi bu gün elə artıb ki, onun məktəbinin aşiqləri, şiyələr, tərəfdarlar bu gün eşqlə bu elə bilin ki, izdihama qoşulublar. Bu bizim böyük bayramımızdır. Məhərrəm, yəni ölümlə ölümsüzlüyə qovuşmaq, əbədiyyətə qovuşmaq. Necə ki Allah ustad şairə rəhmət eləsin belə buyurdu. Göz yaşı ilə verdi su torpağa Hüseynim, İslam ağacın qoymadı yanmağa Hüseynim. Xəyal müəzzin, Səhər Beynəlxalq Televiziyası, Qızılyar.